yavaş-yavaş yemək xüsusilə həzm, çəki və qidalama baxımından sağlamlığınız üçün daha yaxşıdır. Bu fikirləri Northwestern Tip Həzm Saxlamaq Mərkəzinin professoru Bethany Murray Dorfell deyib. Çox sürətli yemək yiyərək daha çox hava udursunuz. Bu da şişkinliyə səbəb olur. Yeməyi yaxşı çeynəmək və qidanın xırda hissəcikləri ayırdıqdan sonra udumaq həzm prosesinə çox dəstək olur. Mədənin beyninə doymaq haqqında siqnal ötürməyi təxminən 20 dəqiqə çəkir. Tələsik yemək isə bu müddət ərzində daha çox qida qəbul etməyə səbəb olur. Nəticədə doymuş mədəyə qida gəlir və həzm olunmadan piyə çevrilir. Araşdırmalar göstərir ki, daha asta yeyən insanların artıq çəkisi olmur. Qidalarda pəhriz saxlamaq yerinə yemək tempinizi azaltmaq kifayət qədər çəki itirməyinizə səbəb ola bilər deyə Amerikalı professor xüsusilə vurğulayıb.